Takip edersen şarkılarla müziğin birbirine soğukluğun konserimizde başlayalım. Sıkıştırır, nartalar, kuleyeler. Thank you.
Bozdur, musiki texnikumunda görkəmli musiqiçi Professor Şalıqov, Bakı Dövlət Konservatoriyasında onun müəllimi Zeyd Əlibəyov, Azərbaycan milli musiqi əsaslarının tacibəyi, sonradan isə Moskva Dövlət Konservatoriyasında o, dahi meclis istatı üçün əsbəkarlıq sinirində təhsil davranır. Əlbəttə ki, kimi musiqiçilərin təhsili izlənir proqramın müzisində. Lakin buna baxmayaraq, əsbəkar öz üsulunu, öz dəstəkatını tapıb, hər zaman yeni ifadə vasitələrin axtarışında olan dəstəkat mağarda şərq və qərb mədəniyyətlərinin ənənələrini öz yardımına Nişik Artısına birləşdir, onların sintezini yaradır. Və hər bir əsərində seçkinin özündən asılı olmayaraq onun dünyaya müasir baxışıla yanaşı keflərinə, milli keflərinə və əlinin bağlılığı əlbəttə ki, duyulur sonu. Qarayət edəcək ölkəmli şimali xadim, amin, sedaqlıq dəlub olub özünə. Bir çox tanınmış Azərbaycan məsələkarları Vasıqa Gözal, Arif Məhlikov, Həyyən Mizizadə, Fəyəniz Əlizadə, Fərəşqar, bir çox adlar çəkmələr ki, məhz bu musikçilər məsələkarlar Qarayət Məktəbinin yetimələridir və onu layiqli davranışlarıdır. Adını çəkdiyim Qazim Qazmova ilk müəllimə, musiqi müəllimə Qarayət bir fortepiano üçün sonatasını həsr edib. Bu sonata 4 hissəlidir. Bu 2 hissəsi səslənilir. 3-cü və 4-cü hissələri Paskaray və Kimtasi. Paskaray bu hissədə Qarqayət poesidir. Obraz yaradıq, Meyfəli Qarqayət yaradığında mühüm bir yer tutub. 4-cü hissə isə fantaziya, bu hissədə əsbəkar Paskaray janrından müraciət edir. Bu janr isə bir mövzunun əsər boyu təkrarlanmasını nəzərdə tutub və mövzu əsasında əsbəkar müəllimin adını, lazim adını anadan kimi istifadə edir. Əsəri ifadə etmək üçün səhnəyə Cəmil Qanlı Əmtara istəyir, Töfə xanım Havaya adı dəvət edirəm. Thank you.
ifade edecek Respublikan'a yeter artisti Ferde Hanım önüne durun. Oh,
Beşiktaş tiyatro var, mutfağında var, o alet tersanında büyük manama karşı var. Güneşi kutudan sonra üzüstüne böyle son değil, yadından çok iki Don Quixote var. 1957 yılında Grigori Kozintsov film çekip Don Quixote filmini İspanya yazıcısı Miguel de Cervantes'ın en inandığı romanı esasında. Bu filmin müziğini Kara Garay besteleyip çok uğurlu bir işbirliği olup bir neşe yıldan sonra ise Kara Garay filmde tanıtılan müziğinin dövüşlü hissesini ayrıca serbest bir eser işleyip Don Quixote Sinfoni Kardeşi adlandırıp eseri. Bu eser 8 hisseden ibaret, 8 gravürden nispeten serbest eserler de aralıkta defa olur. Bu eserin muhtelif transkripsiyonları var. Kaynak Hanım'ın kokusunu 3 kalbiyo davredir. Bu kalbiyo ön seslenecek. Pavana, Pavana orta eserlerde mevcut olan Rex bir alışverişte. Rex, tedbirleri, tedbirlerde ifa olmak Rex. Sonradan Aldonso seslenecek. Aldonso ise Don Fotos hayatlarında beslediği Arnavut'un tesbiri. Ve üçüncü kalbi seyahat. Yani bu mevzu, seyahat mevzusu belsenin esas leitmotividir. Böylelikle Don Quixote Sinfoni Kardiyonu'ndan Havana, Alonso ve Seyahat.
Afrika, yani Suriye ve Afrika'nın en yaptığı mesele esasında. Bu valide yazmak için Karakaray Fenerbahçe ilerisinde Afrika kavramının her konunu bu medyada müzik medeniyetine has olan thank you.
Evet, evet, evet.